şəhid bacını şikayətə get ki, benim evimdə oğlum yox, yoldaşım yox. Bir belə arvadın üstündə bir dənə kişi dolanır gətirir, qazanç gətirir. Mənim yol, nəyə görə mənim yeznəmi işdən çıxardırsınız? Onunla bağlı dedi, sözün vasitədir bas bayra. Bax, Ağdam rayonun icra başçısı Vaqif Həsənov şəhid başçısına mənim anama dedi ki, sözün qutasıdır bas bayra. Kanalımıza müraciət edən Ağdam rayonu Çoxlan kəndində yaşayan Fəracovlar ailəsi bildirirlər ki, 2019-cu ildən etibarən özlü məşğulluq proqramı çərçivəsində dəstək almaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsələr də hələ də proqramdan yararlana bilməyiblər. Ailənin 3 övladı var, biri tələbədir. Ailə övladlarını allergik xəstəliklər zamanı belə həkimə aparmaqda və tələbə olan övladının ev kirayəsini verməkdə çətinlik çəkdiklərini bildirirlər. Eyni rayonun Xındırıstan kənd sakini Xatirə Hacıyeva da sözü gedən problemdən şikayətçidir. Deyir ki, onun bacısı da 5 ildir ki müraciət edib, lakin onun da müraciəti nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 2019-cu ildən məşğulluq idarəsinə sənəd vermişəm. 3 ildir, 4-cü ildir keçib. Gedirəm bu Ziya müəllimin yanına. Nə bu, bundan qabaqkin də yanına getmişəm. Bu Elşan müəllimin dedi, get gəl, daha yer olmuşam, bezmişəm. Da mən getmək istəmirəm. Niyə ki, gedirəm, məni aldadılar. Allahın bir baxışın gəlib keçmirlər mənə. Ki, qoy gəlsin, baxın, bəlkə də həqiqətən bana düşmür. Bir gəlin, baxın, görün də, mənim evimin şəraitinə gəlin, baxın. Hap, girin içəri çəkin, baxın. 3 dənə uşağım var, saxlaya bilmirəm. Bir o qalmışam belə, nə bilim, gedirəm, gəlirəm. 3 ildə işləmirsən, heç sandı. 5 yanda da işləmirəm ona. Ona da deyir ki, istəsən, sən o məşğulluqdan çıxacaqsan da belədir prosedur. Bəs yaxşı, 3 ildir sən niyə bir kömək eləmirlər? 3 ildir gedirəm, gəlirəm oraya. Elə mənim adı deyil, get siyahı deyirəm, siyahıya baxıram. Nə oldu elə, hamı aldı. Elə adamlar alıb ki, ona ehtiyac deyil. Elə adamlar var, ehtiyac deyil. Onu veriblər. Amma mən gedirəm, mənə vermirlər. Deyirlər ki, vaxtın gələndə çatanda verəcəyik. Heç mən bir vaxt çatmadı, bu 4 ildir, 3 ildir. Aldığımız əmək haqqı 200 manat puldur. Xatırladım ki, tələbəmiz var. Yəni biz o tələbəyə həm ev tuturuq, həm dövlətə təhsil haqqı ödəyirik. Ya qızın tələbədir, xanım. Bəli, qızımız tələbədir. 3 övlad böyüdürük. Yəni sağlam normalda böyüdə bilmirəm, çünki vaxtında həkim apara bilmirəm onları lazım olanda. Çünki evimizə girən pul imkan vermir. Onların quru çörəklərini güclən ödəyirik. Evimizdə yaşayış şəraitimizə baxsanız, həqiqətən görərsiniz ki, yəni bizə düşür o. Yəni biz imkansız bir ailə kimi bizə düşür. Yəni aldığımız 200 manat puldur. Yəni özüm əgər bəlkə də müəllim olmasaydım, bəlkə də gedib qonşuda paltar yuyardım, bilmirəm. Nəsə bir uşağın yaxşı yaşayışı üçün mən edərdim. Amma bilirsiniz ki, o nüfuzu qorumaq üçün bir ömür bəs eləmir. Nəinki gedib kimsə dərs edim şagirdin qarşısına gedir. Necə mən paltar yuyum? Çox müraciət eləmişik dəfələrlə hər yerə. Amma bizə heç kim kömək eləmək istəmir. Yəni bizim səsimiz heç aramı gedir, çıxmır. Heç aramı çatmır. 3 ay bundan əvvəl qızım yıxıldı. Orada uşaq otağı gör nəzərdə tutmuşuq. Yalanla belə pollar düzülübdü. Pol yoxdur. Uşaq yıxıldı. Bir neçə yerindən ayağına zədə dalmışdı uşaq. Ayağı da çıxmışdı. Yəni mənim yaşadığım da odur. Biz yəni təsəvvür edin, bu ailə bir otaqda yatır. 3 qız, ata, ana, bir dənə balaca otaqda yatır, bir dənə balaca bir otaqda. Hə, burada görəkdə çay zad içirlər belə. Yəni uşaq otağımız belə 18 il bundan əvvəl tikilən idi. Bizim imkan yoxdur ki, biz böyük güzəldir. Mən özüm də demişim, mahallelərdən nənəm qardaşım kömək edib, tikmişik də. Aha. Tikmişik. Verilişlərə belə yazdım ki, kömək eləyərlər bəlkə bizə də. Qoy səsimizi eşitsinlər ki, yəni burada bir ailə məhv olur da. Yəni, elə bir vaxt ki, məhv olur uşaqlar. Yəni, həkim apara bilmirəm, həqiqətən. İndi tanırlar, yoxsa göstərərəm. Yəni, uşaqdır, göz allergi olan, onu mən həkim apara bilmirəm, o dəl xəstəliyini o uşağa. Çünki apara bilmirəm, imkan yoxdur. Aparsam belə, yəni, lap apardım ev, və onun dərmanlarını mən nətər alacaq. O biri tələbə də utanır, artıq qəbul olub, öz biliyinə qəbul olub, oxuyur. Bütün qiymətləri 5, müəllim qrupa səs atır ki, halal olsun, bugün götürdüyüm imtihanda ən yüksək balı sizin övladınız yığdı. Amma nə olsun, kiraya pulu oradan deyir ki, hətta yay pulumu belə gətir ödə uşağına. Uşaq da orada yemək var, işmək var. Bizə də deyilibdir ki, 700 manat pul verin, sizə düzəlsin. Mən də dedim ki, mən 700 manatı. Də camat danışır ki, biz elə alırıq, siz də 700 verin, alın da. Bir mənim vardır, alıram mən onu. 5 ildir mənim bacım yazılıbdır. Çox pis vəziyyətlərdir. Yaşayır, düz 5 ildir. 5 ildir hələ o Hacıyeva sevincir heyvanı vermirlər. Axırda nətər yandımsa, 2 hafta bundan qabaq, dedim ki, 500 manat veririm. Ver də heyvanı ver. Bir uşaq da xəstədir. Asma bronxit xəstəsidir. Ver də, dedim onda. Vaxtı çatanda verəcək. Balı yaxşı komalif. Dedim, bəs komalifsə ver də. Gedib gəlməkdən də ki, ölür yazıq. Vermirlər. Ağdam rayonunda bir dənə yönlü işləyə məmur yoxdur.
Sözümün də ağasıyam, başımla da cavab deyəm. Yoxdur. Ancaq civlərin güdürlər, kimisə düz daşıda təpəsindən vururlar. Yoxdur, mən bacım bundan da bərbat düz vəziyyətdədir. Uşağı da xəstədir, iki qız böyüdür. Heyvanını ala bilmirəm. Yeni İctimai Nəzarətin Ağdam bölgəsi üzrə də sədri. Yaxşısı da müxbiri. Mənim anam 3 il bundan qabaq Hafiz Əzimzadə mənim yoldaşımı saxta sənətlə, şərri işdən çıxartdığı üçün anam onun qəbuluna getdi şəhid bacısı. 92-ci ilin şəhid bacısını şikayətə get ki, mənim evimdə oğlum yox, yoldaşım yox. Bir belə arvadın üstündə bir dənə kişi dolanır, gətirir, qazanç gətirir. Mənim yol, nəyə görə mənim yeznəmi işdən çıxardırsınız? Onunla bağlı dedi, sözüm vasitədir bas bayra. Bax, Ağdam rayonun icra başçısı Vaqif Həsənov şəhid başçısına mənim anama dedi ki, sözün qutası dur bas bayra. Kimdən ötəri? Hafiz Əzimzadədən ötəri? Yoxsa ifadədən ötəri? Yoxsa Elxan həkimdən ötəri? Ona görə də mən indiyənə qədər deyirəm, Ağdamda düzgün işləyən məmur yoxdur. Kasıb oldun, ona sonra biraz pulun varsa hörmətlisən, pulun yoxsa başından vururlar. 5 ildir, düz 5 ildir mənim bacımın heyvanı vermirlər. Orada işləyən ziya var. Gedirəm, gəlirəm, deyir ki, bahçatana verir, ya havaq verir istən. Söz olmasın, öləndə verir istən. Özünüzə qismət olsun ölmək, o insanlar. Ver də, körpü uşağı var, 3 dənə evlat böyüdür. Ver də, öz biliyinə gedib oxuyur da, ali təhsilli, bu daxmadan ali təhsilli bir övlət çıxır. Mən də yoxdur, Ağdam bir ictimaiyyəti kimi, bir Ağdam nümayəndəsi kimi, bir xanımı kimi, Ağdamda məmur yoxdur işte, ya məmur yoxdur. Düzgün işləyəndə başından vururlar. Mənim anam hətta gözünə qan sızdı orada. Anam üstü skoru çağırdı mən orada. Anam nə vəziyyətə düşdü. İcra hakimi. Bəli, bəli, ürəyə getdi, mənim ürəyim getdi, nə vəziyyətə qaldım. Dedi ki, dur bas bayra. Bəli, bəli, dur bas bayra. Allaha and olsun, onunla da bağlı bütün cənab prezidentə məktub yazdım, qəbul verdim, xanımın qəbullarında oldum. Aha. Bütün nazirimizdən belə, vilayət Eyvazovdan belə məlumat verdim, baş prokuror hər tərəfə qəbula çıxandan sonra axırda bu yekuna vuruldu. Nə oldu? Yəni, yoldaşım işlə təmin olunandan sonra hər şeyə son qoyuldu. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.